Mən Hüseynov Anar Vaqifoğlu 2018-ci il tarixdə mayının 1-də bu gördüyünüz Qazel markalı maşını Lənkəran şəhərində alqı-satqı elədim, aldım maşını və həmən gündə Elvir adlı şəxs vasitəsilə Qala Sığorta şirkətindən maşını sığortaladım. Təxminən ay yarım keçəndən sonra bu Qazel markalı maşından qaza keçdim və qaza barəsində qala sığorta müraciət elədim telefon vasitəsindən və onlar mənə bildirdilər ki, sənin maşın bizə qeydiyyatdadır, lakin pulun köçürülməyib. Mən o barədə pul verdim şəxsə, Elvinə zəng elədim, Elvir adlı şəxsə zəng elədim, dedim ki, bəs beləncədir vəziyyət. O da mənə bildirir ki, narahat olma, kompüterə baxdım, sənin maşının sistemdədir, lakin ola bilsin mərkəzi ofisə köçməyib. Narratoruma pulu almışam, həmən vaxtda köçürmüşəm. Dedim, yaxşı. Səhərsi getdim qala sığortaya, onlar mənə iki dənə kağız verdilər. Dedilər ki, dünənləri sənin pulun köçürüb. Yəni, hansı ki, dünənləri, elə bil, dünəni mən Elvirə zəng eləmişdim. Dünən pul qüvvəyə minməmişdir. Yəni ki, 5-ci ayın 1-dən qüvvəyə minməmişdir. Və 26.07.2019-cu il dən görür ki, mənim maşınım sığortalıdır. Və burada da onların, yəni ki, parşivin sənədindən bilmə olur ki, mən demək, mayının 1-i 2018-ci tarixdə bu maşını almışam. Maşın mənim adımadır. 10 OER 314 dən zəhmət olmasa, onu söylə, 10 OER 314 markalı maşın, dövlət qeydiyyatının nişanlı maşın mənim maşındır, mənim adımadır. Həmən gündə öz adıma keçirmişəm maşını. Və burada iki dənə kağız verilər mənə. Biri Zamiq Qafarov, Qazanfaroğlu, biri də ki, güya ki, qüvvəyə minəndən sonra demək, burada da Talih, Babayev, Valihoğlu. Halbuki mən heç olan heç birinə tanımıram, heç birinə də əlaqam yoxdur. Yəni ki, maşını sığorta edirlərsə, o sığorta da mənim adıma sığorta olmalıdır. Yəni ki, bunların dəfələrlə mən onlara müraciət elədim, müraciətimə baxmadılar. Mən aidiyyatı qurumlardan, aidiyyatı şəxslərdən xaric edirəm, mənə köməkli göstərsinlər. Çox sağ olun.